Salam əziz şagirdlər, biz bu gün leksika bölməsini artıq başlayırıq. Bildiyiniz kimi, bizim fonetika dərsimiz artıq talebe.com saytında yerləşdirilib, eyni zamanda YouTube səhifəmizdə də yerləşdirilib. Onun izahlarında artıq videosunu çəkib yerləşdirmişik. Bu gün isə leksika bölməsinə baxırıq. Bəs leksika bölməsində biz nələri öyrənəcəyik? Bu imtahana hansı formalarda düşür? Leksika bölməsində ümilikdə dilin leksikasına, lüğətinə aid olan bütün sözlər, ifadələr, onların hansı formada işlənməsi və sərən kimi məsələlərə toxunulur. Birinci başladığı leksika bölməsindən sözün leksik və qrammatik mənasıdır. Leksik məna və qrammatik məna. Nədir bu leksik məna? Eee, leksik mənanın izahını müxtəlif yollarla göstərmək olar. Məsələn, hər hansısa bir söz verilir, deyək ki, gözəl sözüdür. Gözəl sözün leksik mənasını izah edən zaman biz onun sinonimini göstərə bilərik. Gözəl, qəşəng sinonimi ilə gedirik. Daha sonra Gözəl sözünün ə, antonimini göstərə bilərik. Məsələn, gözəl antonimi nədir? Çirkin. Deməli nə oldu? Hər hansısa bir sözün leksik mənasını izah edərkən onun sinonimini göstərə bilərik və ya antonimini göstərə bilərik. Bəs başqa hansı məsəllərdən məsəllər vasitəsilə sözün leksik mənasını izah eləyə bilərik? Bu zaman biz sözün öz mənasını açmaqla. Məsələn, deyək ki, telefon. Telefonun leksik mənası nədir? Danışmaq üçün, əlaqə saxlamaq üçün bir vəsaitdir. Və ya çanta. Bunun leksik mənası nədir? Lazım əşyalarımızı qoymaq üçün bir vəsaitdir. Ə, Bundan başqa biz sözün leksik mənasını hansı yolla izah eləyə bilərik? Məsələn, deyək ki, bizə bir mürəkkəb söz verilib. Ayaqqabı sözü verilibdi. Biz bu ayaqqabı sözünü izah edən zaman bunu iki hissəyə parçalayırıq. Əvvəlcə ayaq nədir? Məsələn, deyəcək bədənin üzvüdür. Daha sonra qabı nədir? Yəni ona uyğunlaşdırdığımız bir qəlibdir. Bu formada izah eləyirik. Ona görə də deyirlər ki, mürəkkəb sözlərdə və ya Bəzi hallarda düzəltmə sözlərdə sözün leksik mənasını izah edən zaman biz onun parçalara ayırıb, yəni tərkib hissələrinə ayırıb izah edə bilərik. Bu bizim sözümüzün leksik və qrammatik mənası onun izahları idi. İndi başlayırıq daha doğrusu qrammatik mənə. Qrammatik mənanı məna necə izah eləyəcək? Bu da çox rahatdır və əminəm ki, rahat formada da başa düşəcəksiniz. Sözün qrammatik mənasını izah etmək üçün birinci hansı suala cavab verir? Hansı suala cavab verir? İkincisi hansı nitq hissəsidir? Üçüncü hansı şəkilçilərlə işlənə bilər? Dördüncüsü, hansı cümle üzv olabilir? A. Gördüyümüz kimi qrammatik mənanı izah edərkən hansı suala cavab verdiyini, hansı nitq hissəsi olduğunu, hansı şəkilçilərlə işlənə bildiyini və hansı cümlə üzvü olduğunu qeyd eləyirik. Qrammatik məna daha çox quruluşla bağlıdır. Leksik məna isə onun sırf mənası ilə bağlıdır. Və buradan da belə bir nəticəyə gələ bilərik ki, dilimizdə ağzımızdan çıxan bütün sözlərin, bütün şəkilçilərin qrammatik mənası var. Amma leksik məna isə sadəcə sadəcə əsas nitq hissələrinin olur. Deməli, nədir? Bir daha təkrarlayırıq. Əsas nitq hissələrinin leksik mənası olur, amma köməkçi nitq hissələrinin şəkilçilərinin leksik mənası olmur. Qrammatik məna isə fərqi yoxdur bu əsas nitq hissəsidir, köməkçi nitq hissəsidir, heç bir fərqi yoxdur. Hamısının qrammatik mənası olur. Artıq qrammatik məna məsələmizdə getdi. İndi isə başlayırıq sözün həqiqi və məcazi mənasına. Həqiqi məna nədir? Məcazi məna nədir? Baxın, dilimizdə işlətdiyimiz leksik mənalı olan sözlərin hamısının həqiqi mənası var. Yəni ilkin mənası var. İlkin başa düşdüyümüz bir mənası var. Amma məcazi məna isə artıq sözdən sözə dəyişir. Biz hər sözün məcazi mənasını işlədə bilmərik. Məsələn, qələm. Qələm sözünü necə məcazi mənasını işlədə bilərik? Və ya telefon necə məcazi mənasını işlədə bilərik? Sol. Yoxdur axı bunların məcazi mənası. Amma məsələn biz göz sözünün məcazi mənasını işlədə bilərik və ya baş sözünü işlədə bilərik. Sonra qızıl sözünü işlədə bilərik. Bunları hansı məqamlarda işlədəcək? Deməli belə bir ə, əsası siz öyrənincə, əgər bir sözü deyirsizsə və bu ilc başa düşülən mənadadsa, bu həqiqi məna olacaq. Məsələn, qızıl deyəndə biz qızıl nəyə deyir? Əsasən material bildirirsin, düzdür? Məsələn, qızıl üzük, o üzüyün bir növ materialını bildirir. Ə, bu artıq həqiqi məna olacaq. Amma bir daha yazaq qızıl üzük. Amma biz işlətsək ki, qızıl kimi xarakteri var. Qızıl xarakterlidir, qızıl adamdır və ya qızıl payız. Artıq Payızın biz e, materialını bildirə bilmər yox bu burada qızıl sözü həqiqi mənasını. Baxın, üzük sözü bəli bir əşyadır. Bu əşyanın materialını bildirdi bu qızıl sözü. Ona görə də burada qızıl sözü həqiqi mənada olacaq. Amma burada biz payız sözünün əlamətini və ya Paiz sözünün beləlikdə materialını bildirəsi bir söz kimi işlətməmişik ki, qızıl sözünü. Ona görə də burada qızıl sözü artıq məcazi mənada olacaq. Və ya başqa misallara da baxa bilərik. Məsələn, acı sözü. Acı bibər deyiriksə, əlbəttə ki, bibər acı ola bilər. Ona görə də bibərin ə, əlamətini bildirdi, bibərin dadını bildirdi. Ona görə də acı sözü burada həqiqi mənadadır. Amma biz desək ki, acı sözü Burda artıq sözün hansı dadını bildirir. Ola bilməz axı ona görə də acı sözü məcazi mənada işlənmişdir. Eee digər bir məsələ sözün həqiqi mənası məcazi mənasını dedik. Bəs həqiqi məcazi məna ilə bağlı olan başqa hansı məsələlər var? Bunlara frazeoloji birləşmələr göstərmək olar. Frazeoloji birləşmələr haqqında artıq diqqətli olmağımız lazımdır nə mənada? Çünki frazeoloji birləşmələrin omonimliyi, sinonimliyi, antonimliyi məsələləri var. Əvvəla frazeoloji birləşmələr nədir, xüsusiyyətləri nədir? Baxın. Bir neçə söz hər dəsa deyək 2, 3 və daha artıqsınız. Bir araya gəlir və onlar hamısı öz həqiqi mənalarını itirərək bir məna ifadə eləyəcəklər. Bir dənə leksik məna, hər biri dediyimiz kimi, ayrı-ayrılıqda leksik mənalarını itirəcəklər və bir yerdə bir dənə leksik məna ifadə eləyəcəklər. Bunlar frazeoloji birləşmələr adlanır. Və frazeoloji birləşmələr sabit birləşmələrdir. Yəni dəyişməyəcək. Biz bunları parçalaya bilmərik, dəyişə bilmərik. Əgər Biz bunları parçalaya bilmiriksə əla. Bu bizim hansı işimizə yarayacaq? Sintaktik bölmə, e, sintaksis bəslində bölməsində. Artıq cümlə üzvlərini təhlil edəndə frazeoloji birləşmələr sadə cümlə üzvü olacaq. Sadə cümlə üzvü. Çünki dedik sabitdir və parçalanmır. Parçalanmadığı üçün də biz bunu sadə bir cümlə üzvü kimi götürəcəyik. Bunları qoyduq bir qırağa başa düşdük ki, frazoloji birləşmələr nədir və frazoloji birləşmələr dediyimiz kimi məcazi mənada işlənməlidir. İndi isə gəlirik frazoloji birləşmələrin omonimliyi, sinonimliyi, antonimliyi məsələsinə. Siz belə deyəcəksiniz. Omonimliyi sinonimliyi və antonimliyi Bu hər üçü, omonim, sinonim, antonimliyi yenə də frazeoloji birləşmə şəklində olmalıdır. Bu nə deməkdir? Məsələn, biz ə, sinonimləri işlədəndə desək ki, acığı tutmaq, zəhləsi getmək. Bu bəli, frazeoloji birləşmə olduğu üçün hər tərəfi məsələn yazaq bura. Acığı tutmaq, bir də zəhləsi getmək. Gördüyünüz kimi bunların ikisi də frazeoloji birləşmədir və mənası ikisinin də mənası eynidir. Birindən xoşumuz gəlmirsə, ya acığımız tutur, zəhləmiz gedir. Ona görə də bunlar sinə oyunub frazeoloji birləşmələrdir. Bəs antonim, e, amonim frazeoloji birləşmələr necə olacaq? Əvvəla bir şey yadınızda saxlayın. Baxın, burada siz tutmaq, bir də getmək sözünə baxırsınız. Tutmaq bilirsiniz nə? Məsələn, e, deyək ki, əlində topu tutmaq əlində stəkanı tutmaq. Tutmağın mənası odur, nəyisə əlimizdə tuturuq. Bu onun həqiqi mənasıdır. Amma biz acığı necə tuta bilərik? Əlimizlə onu necə tuta bilərik? Bu mümkün deyil, ağı. Mümkün olmadığından bu artıq frazeoloji birləşmə sayılır. Eyni ilə getmək sözünə də fikir verin. Getmək deyəndə, əziz şagirdlər, məsələn, evə getmək, məktəbə getmək. Gördüyümüz kimi getməyin öz həqiqi mənası budur. Amma zəhləsi getmək Bu mümkün deyil axı. Getmək hansısa bir məkana doğru getməkdir. Düzdürmü? Zəhləsə sözü də bir məkan olmadığı üçün bu da avtomatik məcazi məna yaradıb. Ona görə də frazeoloji birləşmələrdir. Və bu da frazeoloji birləşmədir, bu da frazeoloji birləşmədir. Ona görə də bunların hər ikisi nə olacaq? Amu, ə, sinonim frazeoloji birləşmə olacaq. Bəz Elə bir birləşmə varmı ki, məna cəhətdən eynidir, amma biz ona frazeoloji birləşmənin sinonimliyi deyə bilməyəcəyik. Əlbəttə ki, belə misallarımız da var. Məsələn, acığı tutmaq deyək. Bir də hirslənmək. Baxın, Hirslanmaq onun bir dənə mənasıdır. Biz hirslanmaq sözünə məcazi deyə bilərikmi? Yox. Amma acığı tutmaq artıq məcazi mənalı birləşmədir. Yəni frazeoloji birləşmə. Frazeoloji nə idi? Məcazi olmalı idi. Düzdür? Acığı tutmaq məcazi olduğu üçün frazeoloji birləşmə götürür, amma hirslanmaq bir dənə sözdür. Burada heç bir məcazilik yoxdur axı. Ona görə də biz bunu acığı tutmağın sinonim frazeoloji birləşməsi kimi götürə bilmərik. Sadəcə acığı tutmağın xoşu gəlməməyi və ya Ə belə deyə, bayaqlar yazdığımız kimi zəhləsi getməyin bir mənası deyə bilərik. Burdan da belə bir qənaətə gəlirik. Frazeoloji birləşmənin mənası başqa bir şeydir. Frazeoloji birləşmənin sinonimi isə başqa bir şeydir. Mənasını biz bir sözlə ifadə edirik və məcazi mənada. Amma sinonimi isə frazeoloji birləşmə şəklində ifadə edirik. Ə, burada biraz Səf yolu frazeoloji birləşmə şəklində ifadə edirik. Biraz burada düzəliş eləyək. Vərəqin son hissəsidir deyə belə problem yaşayırıq. Aha, frazeoloji birləşmə şəklində bir daha düzəliş eləyək. Gəlin bu sözü tam burdan silək. Kəsək. Artıq biz acığı tutmaq hisslənmək məsələsini də bildik. Yəni sinonim məsələsini. İndi isə başlayırıq artıq antonim məsələsinə. Bəs antonimin necə tapacağı? Antonimi də frazeoloji birləşmə şəklində olmalıdır. Yəni iki dənə sözü götürəcək. Məsələn, deyək ki, cana gəlmək can vermək. Can vermək ölmək deməkdir. Cana gəlmək isə dirilmək deməkdir. Deməli bunlar nə olacaq? Can vermək bir də cana gəlmək. Fikir verin, əziz şagirdlər, can vermək nə deməkdir? Ölmək. Deyək ki, bu mənasına diqqət yetiririk. Cana gəlmək nədir? Dirilmək sağalmaq mənasında. Gördüyünüz kimi bunların mənasıdır. Bunlar məna sayılır, məna. Bunlar isə frazeoloji birləşmələrdir və fikir verirsiz, necə ki, bunların mənaları antonimdir, eyniylə bu frazeoloji birləşmələrin özləri də antonim sayılacaq. Deməli, frazeoloji birləşmənin antonimi də elə frazeoloji birləşmə formasında olmalıdır. Və ya məsələn Əndə bilərsiz ki, dilotu yemək, dilotu yemək nədir? Çox danışmaq. Bir də ağzına sualıb oturmaq. Bu isə az danışmaq deməkdir. Bunlar da bir-birinə qarşılıqlı şəkildə antonim frazeoloji birləşmə təşkil elədi. Gəldik indi omonimlik məsələsinə. Gəlin vərəqimizi silək, sırf omonimliyi izah eləyək burada. Baxın, əziz şagirdlər. Omonimliyi izah edəyən zaman siz mütləq düşünməlisiniz ki, omonim frazeoloji birləşmə ən azı 2 dənə məcazi məna ifadə etməlidir. Ən azı, baxın, ən azı 2 məcazi məna ifadə etməlidir. Bu nə deməkdir? Məsələn, biz desək ki, işə düşmək. Baxın, bura yazıram, işə düşmək. işə düşməyin gəlin mənalarını yazaq. Birinci mənası ə, işə düşməyin, məsələn, maşın işə düşdü. Yəni hərəkətə başlamaq mənasında. Maşın işə düşdü. Digər bir mənası isə məsələn bir problemlə qarşılaşırıq, bir hadisə ilə qarşılaşırıq, deyirik, "Eh, yenə işə düşdüm." Məsələn, yazaq bura. Yenə işə düşdüm. Bu zaman isə gördüyümüz kimi maşın işə düşdü, yenə işə düşdüm. İşə düşməyin mənalarıdır. Bəs bu düş, işə düşməyin özü nə deməkdir? Baxın, düşmək sözü o vaxt həqiqi məna ifadə edəcək ki, bu düşmək sözü. Deyərək, deyiək ki, qələm əlimdən yerə düşdü. Top əlimdən yola düşdü ə stolun üstündən tutalım yerə düşdü. O mənada işlətsək, bu zaman düşmək həqiqi məna da olacaq. Amma işə necə düşə bilərik? Məsələn, qələm işə düşdü deyə bilərsiz, yox. Nəyisə işə düşməyin artıq siz mənasını başa düşürsüz. Əldən nəyisə yerə düşmək idi. Aydındım mı? Yerdə qalan mənalar artıq məcazi məna olacaq. Yəni maşının işə düşməyi, yenə işə düşdüm məsələsi. Maşın işə düşə bilmədiyi üçün bu artıq nə oldu? Məcazi məna oldu. Məcazi. Yenə işə düşdüm deyəndə burda da işə düşmək axı düşməyin öz mənasını ifadə etmir. Ona görə də bu da məcazi məna da olacaq. Gördüyümüz kimi 2 dənə məcazi oldu. Biz də dedik ki, ən azı 2 dənə məcazi olmalıdır ki, o, omonim frazeoloji birləşmə sayılsın. Həqiqətən də 2 dənə məcazi mənası olduğu üçün biz bunu omonim frazeoloji birləşmə götürdük. Bəs ola bilər ki, 2 dənə mənası olsun, amma biz onu omonim götürməyə. Bəli, bu da mümkündür. O zaman nə olacaq? Mənalarından biri sadəcə məcazi olacaq, digəri isə həqiqi məna olacaq. Gəlin indi ona aid də bir nümunəyə baxaq. Məsələn, deyək ki, bel bağlamaq. Bel bağlamaq. Bunun mənalarına gəlin diqqət yetirək. Siz də əvvəla düşünün. Ümid edirəm düşündünüz, çox ə, qısa oldu, bəli. Bel bağlamaq deyəndə 2 dənə mənası var. 1 bağlamaq bilirsiz nədir? Nə isə götürürsüz, harasa bağlayırsınız. Tutalım, ə, ipi götürdünüz, diyək ki, arabaya bağladınız. E, i̇pi götürdünüz, belinizə bağladınız. Bağlamağın mənası budur. Hansısa bir əşyanı harasa bağlayırsınız. Axı bu bel bağlamaq burada nə uyğunluq yaranacaq? Gəlin o uyğunluğu tapaq. Məsələn, biz deyə bilərik ki, bel bağlamaq mən ona bel bağlayıram. Yəni ona güvənirəm, inanıram. O güvənmək, inanmaqla belə bağlamaq arasında siz, sizcə bir məna əlaqəsi varmı? Yox, olmadığı üçün bu artıq məcazi məna olacaq. Deməli hansıdır? Məsələn, mən sənə bel bağladım. Bel bağladım. Yəni mən sənə güvəndim. Bu güvənmək mənasında ifadə olunduğu üçün, üçün güvəndim yazaq bura. E, güvənmək mənasında ifadə olunduğu üçün artıq məcazi mənadır. Çünki biz belə bağlayaraq kiməsə güvənmirik ki, düzdürmü? Ona görə də bu artıq məcaz olacaq. Bəs bel bağlamağın digər mənası hansıdır? Bu zaman o, məsələn, deyirik, gəlinin belini bağladılar. Tutalım, o iplə belini bağladı, yazaq. O iplə belini bağladı. Bu zaman isə o iplə belini bağladı. Həqiqətən də ipi götürüb belini bağlaya bilər, düzdürmü? Ona görə də burdakı mənası isə həqiqi məna oldu. Amma biz də nə demişik? Bir e, frazeoloji birləşmənin omonim olması üçün onun mütləq ən azı iki məcazi mənası olmalıdır. Burada da gördüyümüz kimi bir dənə məcazi məna var. Ona görə də bel bağlamaq sözü həqiqi mənada və sadəcə bir dənə məcazi mənada işləndiyi üçün omonim frazeoloji birləşmə teyil. Amonim sayılmayacaq. Bu bir qaydamız. İndi buranı silək. Sonra keçək başqa bir misalada baxaq. Daha sonra amonim frazeoloji birləşməni yekunlaşdıraq. Baxın, başqa bir misalda məsələn, başa vurmaq. Gəlin indi bunun mənalarına diqqət yetirək. Başa vurmaq deyəndə baş insanın bədən üzvüdür, vurmaq isə tutalım ə, daşı götürüb vurdu və ya kitabı götürüb başına vurdu, çırpdı, o mənanədədir vurmaq. Bu zaman onun həqiqi mənası olacaq vurmaq sözü. Amma başa vurmağın məcazi mənası başqa hansı olur? Məsələn, biz desək ki, işi başa vurdu, yəni bitirdi. İşi başa vurdu. Yəni mənası nədir? Bitirmək mənasında. İndi işi başa vurdu, bitirdi deyəndə bu artıq Məcazı mənada olacaq. Çünki biz işi başa vurmaq üçün tutan işi necə götürüb bədən üzvümüz olan bu başa vura bilərik? Mümkün deyil axı. Burada baş sözünün həqiqi mənası bədən üzvüdür, vurmaqsa nə isə götürüb vurmaq mənasındadır. İşi başa vurmaq bu mənanı ifadə etmədiyi üçün sadəcə bitirmək mənasını ifadə etdiyi üçün məcaz olur. Başqa başa vurmağın mənası nədir? Məsələn, yaxşılıqları başa vurmaq. Yax yaxçılığı yaxşılığı başa vurmaq bu zaman yaxşılığı başa vurmaq deyəndə də biz həqiqi məna yox məcazi mənada işlədəcəyik çünki yaxşılığı başa vurmaq biz necə götürüb onu adamın başına bədən üzvü olan başına vurarıq mümkün deyil axı bunun mənası qaxınc etməkdir yəni elədiklərini ə, qaxınc etmək Yəqin ki bu sözü eşitmisiniz, qaxınc. Bu zaman da artıq məcazi məna ifadə edir, məcazi. Artıq bizim əlimizdə 2 dənə məcazi məna var, deyə üçüncüünü axtarsaq da, axtarmaxaq da heç vecinimizə deyil. Əsas odur ki, bildik, başa vurmaq sözü amonimdir. Aməcən üçüncü mənasına baxaq görək nədir. Bir də başa vurmaq tutalım. O daşı digə Değə... отташы баша бурды башына бурды Bu zaman isə nə olacaq? Başına vurdu, həqiqi məna da olacaq. Çünki burada bildiyimiz baş insanın bədəni üzvü başıdır, vurmaq isə nəyisə götürüb arasa vurmaqdır. Ona görə də bu da həqiqi mənanadadır və bir dənə həqiqi olsun. Heç bir problem yoxdur. Əsas odur ki, 2 dənə məcazi varmı? Var. 2 dənə məcazi olduğu üçün başa vurmaq sözü də omonim frazeoloji birləşmə sayılır. Bu da bizim omonim məsələmiz, omonim qaydamız. İndi isə fənisi silək, sonra keçək digər bir məsələmizə. Frazeoloji birləşmələrlə bağlı ümid eləyirəm heç bir probleminiz artıq olmayacaq, həm də onsuz testlərimiz də işləyəcək, testlər üzərində də bu məsellərə təzədən diqqət yetirəcək. İndi isə keçirik çoxmənalı, tək mənalı sözlərə və omonimlərlə onların fərqi. Baxın, tək mənalı söz odur ki, onun sadəcə bir mənası var bircə mənası var. Məsələn, yazaq bura tək mənalı söz. Tək mənalı sözün dediyimiz kimi bircə mənası var. Adicə stol. Siz stol sözünə başqa bir mənada işlədə bilərsinizmi? Yox, sadəcə bir dənə mənası var. O da bildiyimiz masa, stol mənasındadır. Bəs çox mənalı sözlər nədir? Əla. Çox mənalı sözlərdə mütləq şəkildə bir məcazi məna, bir həqiqi məna olmalıdır. Qalanları məcazi mənada olmalıdır. Mən adətən bunu tələbələrə əl üsulu ilə başa salıram. Əl üsulu. Bu əl üsulu nədir? Düsfurda əl şəkli, gəlin bir risk eləyək, görəcək bilərik yoxsa yox. Tutalım bu baş barmağımız 6 barmaq çəkdim, görürsüz əziz tələbələr, 6 barmaqlı adam. Aha. Deyək ki, indi siz düşünün ki, bu əldir, yaxşıma? Siz düşünün bu əldir. Qoyun bir daha çəkim, belə olmaz. Ümid edirəm bu ikinci cəhdim alınar. Aha, hardasa az da olsa barmağa oxşadı. Siz nə deyəcəksiniz? Ə e, Deməli, çox mənalı sözlərdə bir dənə əsas məna olmalıdır. Baxın, bu bizim əsasımızdır. Bu hissə olmasaydı, bu hissə bizim ə barmaqlarımız olmayacaqdı. Düzdürmü? Yəni barmaqlarımızın hamısı bu əsas sistemizə bağlıdır. Ona görə də bir dənə əsas sistemimiz olmalıdır. Və buna nə deyəcəyik biz? Əsasa həqiqi məna deyəcəyik. Əsas, yəni həqiqi. Bundan da neçə dənə olmalıdır? Əlbəttə ki, bir dənə. Mütləq bir dənə əsas mənamız olmalıdır. Daha sonra gəldik digər bir mənamıza. Baxın, Bu nədir? Bu bizim törəmə mənalarımızdır. Yəni bu barmaqların hamısı törəmə sayılır. Törəmə sözünü harda görsəsəz, bilin ki, məcazi mənadadır. Yaxşımı? Törəmə məcazi deməkdir. Məcazi. Yəni bizim bir dənə əsas mənamız olduqdan sonra digərləri məcazi mənalar olmalıdır. Və gəldik digər bir məsələyə. Baxın, törəmə məna ilə əsas məna bir-birinə bağlıdır. Görürsüz bu hissələri? Bu hissələri görürsünüzmü? Yəni hamısı əsas hissəyə bağlıdır. Bu o deməkdir ki, ə, bu da o deməkdir ki, əsas hissə Hansı nitqsəsdirsə, törəmə hissələrdə həmin nitq səsi olacaq. Və əsas nitq əsas sistemiz hansı mənanı ifadə edirsə, törəmə mənalarımızda həmin mənaları ifadə eləyəcək. Baxın, bir daha gəlin bunları təşrar edeyim. Deməli, deyirsiz ki, çoxmənalı sözlərdə bizim bir dənə əsas mənamız olacaq və ona bağlı olan törəmə mənalarımız olacaq. Yəni bu parmaqlar olacaq. Daha sonra əsas mənamız həqiqi mənada olur. Törəmə mənalarımız isə məcazi mənada olur. Növbəti bir məsələ. Əsas hissəmizlə bu törəmə hissələrimiz, yəni barmaqlarımız bağlı da axı, düzdür? Ət bitişikdir. Ona görə də əsas hissə hansı mənanı ifadə eləyirsə, törəmələr də həmin mənanı ifadə edəcək. Digər bir məsələ. Əsas sistemimiz hansı nit qısəsidirsə, törəmə mənalarımız da həmin nit qısəsidir. Deyək ki, əsas sistemimiz isimdir, törəmələri məsələn. Bu zaman nə olacaq törəmələrimiz də? Hamısı isim olacaq. Aydın oldu ümid eləyirəm bu hissəmiz. İndi gəlin bunu nümunələr üstündə əsaslandıraq. Eee buna aid hansı misalları gətirə bilərik? Məsələn, dəge Aha. Gəldik. Ədincə e, sizin bildiyiniz sözlərdən, məsələn, baş sözü. Baş sözü bir dənə həqiqi mənası nədir? Əsas mənası. Canlının başı, yəni insanın başı. Bu bizim bir dənə mənamız olur. O bayaqlar dediyi əlimiz məsələsi. Baxın, insanın başı deyəndə bu həqiqi mənada olacaq bir dənə əsas mənamızdır həqiqət. Eləcə görüm bunu o həmin əl üstündə başa salım sizə. Məsələn, burdan yenə əl çəkirik. Burada biz əsas hissəmizə, bu hissəmizə yazırıq insanın başı. Dedik ki, bu hissədə nə olur? Bu hissədə həqiqi məna olur, düzdürmü? Digərləri isə artıq məcazi mənalar ifadə eləyəcəkdir. Məsələn, insanın başı gəli məcazi mənalarına baxaq. Binanın başı. Binanın başı. Düzdürmü? Kəndin başı deyək ki, yaza bilərik. Kəndin başı. Gördüyünüz kimi binanın başı, kəndin başı, bunları işlədəndə artıq bunlar məcazi mənaları ifadə edir. Amma fikir verin bayaqlar biz dedik ki, əsas məna ilə bağlılığı var axı bunların. Bağlılığı olduğu üçün əsas məna hansı mənanı ifad edirsə, məcazilər də o mənanı ifadə edəcək. Məsələn, insanın başı deyəndə nə nəzərdə tutulur? Onun ən yuxarı bədən üzvü, düzdürmü? Ən yuxarı bədən üzvümüz başdır. Kəndin başı nədir? Yəni onun ən yuxarısı. Binanın başı nədir? Binanın ən yuxarısı. Gördüyünüz kimi bunlar arasında bir məna uyğunluğu var. Məna uyğunluğu olduğu üçün də biz buna çoxmənalı sözlər deyəcəyik. Və digər bir məsələ hansı idi? Dedik ki, insanın başı hansı nitq hissəsidirsə, məsələn, burada baş sözü hansı nitq hissəsidir? İsimdir, düzdürmü? Kəndin başı deyəndə də baş sözü hansı nitq hissəsi olacaq? Bu da isim olacaq. Və ya binanın başı deyəndə baş sözü burada isim olacaq. Gördüyümüz kimi, çox mənalı sözlərdə bir dənə həqiqi məna olur, qalanları isə ona bağlı olan məcazi mənalar olur. Və hər biri eyni nitq hissəsinə maildir. Bu bizim çoxmənalı sözlərimiz, onların xüsusiyyətləri nəyə başa düşməsəniz deyirsiniz, mən bir daha sizə izah eləyəcəm. Narahat olun, olunmayın. Əh, gəldik digər bir məsələmizə. Bu isə təkmənalı sözlər, çoxmənalı sözlər getdi, homonimlər, sinonimlər və antonimlər. Gələnimizi də düzəldək, aha. Başladıq omonimlər. Əziz tələbələr, auditoriyalar, omonimlər nədir? Eyni nitq hissəsi olmayacaq, yəni məsələn sizə desək ki, mütləq eyni nitq hissəsi artıq bu səhvdir. Deyəcəksiniz ki, omonimlər çoxmənalıdan fərqli olaraq eyni nitq hissəsi ola da bilər olmaya da bilər. Yəni omonimlər həm eyni nitq hissəsinə maliç ola bilər həm də müxtəlif nitq hissəsinə maliç ola bilər. Amma çoxmənalı sözlər nəyidir? Çoxmənalı sözlər dedik ki, mütləq şəkildə eyni nitq hissəsinə maliç olmalıdır. Bu isə omonimlə çoxmənalı sözlərin fərqidir. Və omonimlərin hər biri mütləq fərqli mənalar ifadə etməlidir. Biz məsələn, çoxmənalı sözlərdə gördüyünüz kimi hamısı eyni mənan ətrafında fırlanırdı, düzdür? Amma omonimlərdə elə deyil. Gəlin indi bir dənə söz yazaq, onun həm omonimliyinə baxaq, həm də ə çox mənalığına baxaq. Məsələn, üst sözü. Bu üst sözün götürürük, bunun omonim taylarını əvvəlcə tapaq. Omonim dedik ki, mütləq fərqli, tamamilə fərqli mənalar ifadə etməlidir. Eyni nitq hissəsinə aid ola da bilər, aid olmaya da bilər və yalnız, yalnız həqiqi məna olmalıdır. Həqiqi Amma çox mənalı da nə dedik? Dedi ki, çox mənalı da məcazi mənalar ifadə edir. İndi başladıq. Üz sözü bunu yazırıq bir insanın üzü. İnsanın üzü. Bir insanın həqiqətən də üzü ola bilər də, düzdür? Bu həqiqi mənadadır. Məsələn, başqa bir misala baxaq. Suda üzmək, dənizdə üzmək. Dənizdə də həqiqətən üzmək olur da, düzdürmü? Ona görə də bunlarda həqiqi mənada da və fikir verin, insanın üzüyünlə dənizdə üzməyə arasında heç bir məna uyğunluğu yoxdur. Ona görə də bunlar həqiqətən də omonimdir və ya məsələn, meyvəni ağacdan üzmək, meyvəni ağacdan üzmək. Bu da həqiqi mənanadadır. Yəni qoparmaq mənasındadır. Meyvəni biz ağacdan həqiqətən də qopara bilərik də, düzdür? Görürsünüzmü? Tamamilə üzmə sözlərinə baxın. 3 dənə mənası yazdıq. Üçü də bir-birindən tamamilə fərqlənir və üçü də həqiqi mənanadadır. Ona görə də burada yazacağıq ki, amonimdir. Aydın oldumu? Bəs üç sözünün məcazi mənası varmı? Var. Bu da onu çoxmənalı söz eləyir. Gəlin indi ona baxaq. Məsələn, biz desək ki üz insanın üzü. Bu zaman bu həqiqi mənadadır, razıyıq, çünki insanın həqiqətən də üzü ola bilər. Amma fikir verin kitabın üzü. Kitabın üzü. Burada kitabın üzü deyəndə Va insanın üzü nədir? Onun dərisidir də, düzdür? Sətidir, qabığıdır. Kitabın üzü nədir? Kitabın səti, qabığıdır. Ona görə də bunlar arasında bir məna uyğunluğu var. Amma bu həqiqimən olduğu halda, çünki insanda canlıda olanlar həqiqi mənadadır. Kitabın üzü isə artıq məcazi məna olacaq. Bu isə məcazi məna olacaq. Və ya gəlin baxaq suyun üzü Suyun üzünə fikir verin, bu nə deməkdir? İnsanın üzü dediyimiz kimi, onun səthidirsə, dərisidirsə, qabığıdırsa, suyun üzü də onun səthi, bir növ onun qabığıdır. Görürsüz, yenə də əsas məna ilə, həqiqi məna ilə bir uyğunluq təşkil elədi. Ona görə də siz burada da suyun üzünə məcazi mənada gətirəcəksiz və Bir dənə həqiqi məna oldu, qalanları məcazi. Mən olduğu üçün üç sözü eyni zamanda çoxmənalı sözdür. Burdan da belə bir qənaətə gəlirik ki, elə sözlərimiz var ki, onlar sırf çoxmənalı sözlərdir, sırf omonim sözlərdir. Elə sözlərimiz də var ki, sırf ə, belə deyək, ə, həm omonim sayılır, həm də çoxmənalı söz sayılır. Bu bizim anonim qaydamız idi. İndi gəldik sinonim və antonimlərə. Ümid edirəm sinonim və antonimlərdən yaxşısınız. Sinonimlər və antonimlər. Antonimi də buraya yazaq. Sinonim nədir? Dəyişi, yazılışı müxtəlif, amma məna cəhətdən eyni və ya yaxın mənalı olandır. Nəyə görə eyni və ya yaxın deyirik? Məsələn, biz eynək, gözlük. Bunlar eyni mənada, düzdür? Dünya, cahan eyni mənada. Və istənilən vaxt bunlar bir-birinə əvəz eləyə bilər. Məsələn, mən eynəy aldım, mən gözlük aldım. Ona görə də eyni mənalıdır. Amma elə sinonimlər də var ki, onlar yaxın mənalıdılar və hər zaman bir-birinə əvəz edə bilməzlər. Məsələn, biz gözəl gəşəng, yaraşıqlı. Görürsüz hamımızın bildiyi bir o e, misal var. Deyir, gözəl sözünü qızlara deyirik, gözəl qız, amma gözəl oğlan deyə bilmirik. Artıq yaraşıqlı oğlan deyəcək. Görürsünüzmü? Gözəllik, yaraşıqlı, göyçək bunlar isə yaxın mənalı sinonimlərdir. Və bir də sinonimdə belə bir şey var. Sinonimlər hər zaman e, eyni məqamda işlənə bilmirlər. Bu nə deməkdir? Məsələn, biz deyirik ki, göyçək qız Burda göyçək sözünü rahatlıqla işlədə bildim. Amma biz göyçək əsər deyə bilərikmi? Göyçək əsər. Göyçək hekayə yox deyə bilmərik. Ona görə də göyçək sözü hər məqamda işlənə bilən sinonim deyil. Bu tip sinonimlərimiz çoxdur, daha doğrusu sözlərimiz çoxdur. Artıq biz bunun digər mənalarını işlətməliyik. Geldik sinonimin digər bir məsələsinə. Sinonimdə antonimdə mütləq Eyni nit xissəsi olmalıdır. Eyni nit xissəsi olmalıdır. Burada biraz, eee, vərəqin son hissəsi də yazılmır. Aha, eyni nit xissəsi olmalıdır. E, bu nə deməkdir? Məsələn, bizə verir belə bir söz, tanınmış şöhrətli Belə baxanda görürük ki, həqiqətən də tanınmışla şöhrətli bir-birinə yaxın mənalardır, düzdürmü? Sinonimdə nə deməkdir? Yaxın mənalı sözlərdir. Amma bunlar sinonim artıq sayılmayacaq. Nəyə görə? Çünki tanınmış sözü hansı nitq səsidir? Tanımaq sözün kökü, n leksik şəkilçisi mş isə feli sifət. Feli sifət. Ona görə də tanınmış sözü feli sifətdir. Amma şöhrətli sözü isə sifətdir. Bunların nitq hissəsi bir-birindən fərqləndiyi üçün tanınmış feldir, şöhrətli isə sifət olduğu üçün bunlar artıq sinonim təşkil eləyəcəklər. Yəni sinonim sayılmır. Amma bizə desəydik ki, şöhrətli Bir də məşhur. Şöhrətli ilə məşhuru isə Həc səhsinin it qısəsidir. Sifətli, düzdür? Həm də mənalar yaxındır. Ona görə də bunlar sinonim sayılacaq. Dəyəndiyimiz kimi sinonimlər mütləq eyni nitq hissəsinə aid olmalıdır. Sizə sinonim veriləndə o dəqiq demim ay çox rahat deyə məna cəhtdən baxaq yazaq. Yox, belə bir şey yoxdur. Siz birinci, ilk növbədə onların nitq hissələrinə baxın. Nitq hissələri fərqlidirsə artıq onlar sinonim sayılmayacaqlar. İndi gəldik antonim məsələsinə baxırıq. Antonimlər də eyni nitqsinə aid olmalıdır və antonimlər biri digərinin əksisi olmalıdır. Amma bir-birinin əksi olan bütün sözlər isə antonim sayılmır. Bu nə deməkdir? Məsələn, biz yazsaq duzlu, duzsuz Bu antonim sayılmayacaq. Çünki söz özü duz sözüdür də, düzdür? Hər ikisinin də sözün özü duzdur. Sadəcə şəkilçi hesabına bunlar artıq fərqlənibdir, əkslik yaradıbdır. Deməli, belə bir qənaətə gəlirik ki, şəkilçi hesabına fərqlənən sözlər antonim sayılmayacaq. Ona görə də bu antonim deyil. Məsələn, başqa bir misala baxaq. Deyək ki, verir oturmaq oturmamaq Bir də ver oturmaq durmaq Fikir verin oturmaq oturmamaq bu ma şəkilçisi hesabına inkar şəkilçisi hesabına bir-birinin əksi olub amma sözün özü nədir otur sözüdür düzdür ona görə də şəkilçi hesabına Bir-birindən əkslik yaradan sözlər antonim sayılmayacaq. Amma fikir verin, oturmaq, durmaq tamamilə fərqli sözlərdir və bir-birinin əksi olan sözlərdir. Ona görə də bunlar antonim sayılacaq. Bu da bizim sinonim antonim məsələmiz. də davam edir. Ümid eləyirəm bura qədər sizə aydın olmayan heç bir məsələ qalmadı. Gəldik digər bir məsələmizə. Sözün ümumiyyətlə etimologiyası, sözün mənşəyi nədir? Yazaq bura etimologiya. Etimologiya deyəndə ə, burada biz əsasən nəyləri nəzərə çatdıracağıq? Sözün mənşəyi, söz hardan gəlibdi? Bu sözün qaynağı hara gedib çıxır? Bu məsellərə diqqət yetirəcək. Etimologiya özü iki hissəyə ayrılır. Birincisi ə, elmi etimologiya var, digəri isə ə, xalq etimologiyası. Əlbəttə bildiyimiz üzrə xalq etimologiyası adətən yalançı etimoloji sayılır, yəni bu xalqın dediyinə əsaslanır. Amma elmi etimoloji isə elmi əsaslar əsasında öyrənilir. Məsələn, bunu xüsusi alimlər özləri deyək ki, sözlərin öz qaynağına gedirlər, ədəbi dilin qaynaq qaynağı məsələsinə gedirlər və bunun sayəsində öyrənə bilirlər. Etimologiyada biz nə edirik? Etimo sözü əsil, həqiqət sözün mənası deməkdir. Yəni etimo burdakı etimo var e? o, etimo. Etimon sözü əsl mənasında ifadə olunur. Əsl həqiqət, sözün əsas mənası, əsas məna. Logos isə hamımızın bildiyi e, loqiya sözü, yəni logos sözü təlim, elm deməkdir. Biz bunu çox işlədirik. Məsələn, leksikoloji sözündə də. Bu digər bir məsələ. İndicəlik sözlərin etimologiyası deyəndə hansı məsələlər nəzərdə tutulur? Məsələn, Əmbi səhər ansız bir sözü desək, bilərzik sözü, bilək və üzük sözlərinə, deyək ki, bunun etimologiyası gedir. Bilək sözünə, biləyə taxılan üzük mənasına ə, və ona görə də bu bilərzik yaranıb. Bu formada işlədilər. Deməli, sözlərin qaynağına gedir, mənşəyinə gedir. Bu söz necə yaranıb, hardan yaranıbdı, hansı formada olub, bunların təhlilini bizə çatdırır. Ə, və dediyimiz kimi Əlbəttə xalq etimologiyasına da əsaslana bilər, elmi etimologiyaya da əsaslana bilər. Siz etimologiya ilə bağlı hər hansısa bir sualınız olsa, sadəcə neynəyəcəksiz, baxacaqsınız, görənələ söz hardan yaranıb, yəni mənşəyi göstərilirmi, məsələn, deyəcək ki, ə, qədim adı deyək ki, falan sözdür. Falan dildən alınıbdır və ya onun illər ərzində dəyişmə yolları göstərilibmi? Əgər bunlar varsa, artıq siz başa düşməlisiniz ki, bu etimologiyadır. Bu etimoloji haqqında məlumat gəldik. Digər bir məsələ ümumişlək olan sözlər, olmayan sözlər. Bunların xüsusiyyətlərini yazmamışdan qabaq, yəni bölgüsünü göstərməmişdən qabaq gələn ümumi işlək nədir? Ümumi işlək olmayan sözlər nədir? Əgər həm tərəfindən işlənirsə, hamımızın başa düşdüyü bir sözdüsə, bu ümumi işlək söz sayılır. Yəni deyək ki, mən ə, atıram da deyə, bizim 3 yaşında bir bacımız, qardaşımız var və ya 4 yaşında. Bu uşaq hələ sifət nədir bilmir axı nitqsəsi olaraq. E, mən amma ona durub desəm ki, bacı bax gör sifətimdə nəsə iz varmı? O mənim sifətimə baxacaq. Çünki e, sifət deyəndə insanın sifəti mənasında başa düşür. Amma desəm ki, gəl sənin sifətdən bir az sorulu sual eləyib, sifətin dərəcələrini bilirsən? Bu suallar versəm o artıq bilməyəcək, başa düşməyəcək. Çünki bu ümumişlək söz deyil. Yəni bunu artıq bu elmlə məşğul olan, hazırlaşan tələbələr, abtrentlər, müəllimlər bilir. Və ya diyək ki, hansısa peşə adamıdır. Peşə adamlarının da özünün öz ə, terminləri, öz xüsusiyyətlərlə işlətdiyi sözlər olur. Biz bunları bilmirik. Və ya dialektlər olsun. Hər hansısa bir bölgədə işlədilir və o bölgənin adamları sadəcə onu bilir. Deməli, bunlar isə ümumiliklər olmayan sözlərdir. Ona görə də sözlər dilimizə iki yerə ayrıldı: ümumiliklər olan və olmayan sözlər. Əlbəttə də Artıq əvvəlki kimi abituriyentlərə bunlar bölgü-bölgə düşmür deyə hansı cümlədə dialekt söz var, hansı cümlədə arxaizm var, hansı cümlədə yeni söz var bu formada düşməyəcək sizə. Sadəcə məsələn deyə bilər ki, hamı tərəfindən başa düşülməyən sözləri seçin və ya hamının başa düşdüyü sözü göstərin. Siz artıq bilməlisiniz ki, ümumişlik olmayan sözlər hansılardır. O zaman siz tapa biləsiniz. Gəl indi yazaq. Ümumişlik olmayan sözlər hansı bölgələr əsasında bölünür? Terminlər Sonra dialektlər köhnəlmiş sözlər bir də yeni sözlər. Bu da bizim yeni sözlərimiz. Terminlər müəyyən ixtisasla bağlı olan sözlərdir. E, məsələn, deyək ki, zərf. Zərf nitq hissəsidir, gördüyünüz kimi, və bir də paket zərf mənasındadır. Elə yerə gəlmişikcə, burdan da belə bir nəticəyə gəlirikcə, elə sözlərimiz var ki, onlar həm termin kimi işlənə bilər, yəni ümumi işləc olmayan söz kimi işlənə bilər. Elə sözlərimiz də var ki, Ümumi işlək söz kimi işlənir. Məsələn, zərf. Əgər mən desəm ki, mənə bir nənə tutalım da, mənə zərf verə bilərsən, o zərf paket mənasında başa düşəcək. Məsələn, pulu qoyduğumuz, məktubu qoyduğumuz bir zərf kimi. Bu cür başa düşəcək. Amma desəm ki, zərfin 4 məna növü var, o artıq başa düşməyəcək. Çünki zərf artıq termin kimi işləndi və ya deyək ki, dialekt sözlərə diqqət yetirsək, dialekt sözlər müəyyən bölgədə işlənən sözlərdir. E, məsələn, Naxtəvanda zir sözü işlənir. Bu nədir? Nəlbəki sözüdür. E, amma bir məsələ var. Deyək ki, hansısa bir Naxtəvanlı gəlib bir Salyanlının evinə qonaq. Və Salyanlıya desə ki, mənə zir verə bilərsən, o boşa düşməyəcək ki, zir nədir? Və ya desə ki, mənə məcə verə bilərsən, mən məkanı xoş ə, xoşlayıram. O salyanını başa düşməyəcək nə dediyini. Çünki Naxtsivanlı öz ləhcəsindən, öz dialektindən bir sözü işlətdi. Ona görə də bu ümumişlik olmayan söz oldu. Bütün ümumi e, dialektlərin ədəbi dildə mütləq qarşılığı olmalıdır. Əgər qarşılığı olmasa, deyək o Naxtsivanlı salyanlığa deyə, mənə zirl verə bilərsən? O salyanlı da deyək ki, başa düşmədi. O zaman ədəbi dildəki qarşılığını işlədir artıq. Deyir, nə əlbəttə verə bilərsənmi? Bu artıq Salyanlı üçün aydın olur. Bu da dialektin xüsusiyyətləri. Gəldik köhnəlmiş sözlərə. Köhnəlmiş sözlər özü iki yerə ayrılacaq. Birincisi arxaeizm və tarixizm. Tarixi zə müəyyən tarixi dövrdə hər hansı bir formasiyanın dəyişilməsi nəticəsində yaranan və formasiya bitdikdən sonra, yəni dövlət quruluşu e, deyək ki, ləğv olunduqdan sonra, başqasına keçid aldıqdan sonra həmin sözdə itib batan sözlərdir. Bunlar tarixi zə adlandırılır. Məsələn, Sovet dövründə kolxoz sözü işlənirdi, sovxoz sözü işlənirdi. İndi Sovet dövrü, deyilmi? Yox. Ona görə də artıq kolxos, sovxos sözü tarixi izlərlə də qaldı. Və ya yasavol, pioner, bunlar da pioner sözü də Sovet dövründə işlənilirdi. Diyək ki, Komsomol, kommunist gənclər ittifaqı idi. Bu da Sovet dövründə işlənirdi. İndi bu sözlər işlənilirmi? Yox. Ona görə də bunlar tarixdə qaldı. Artıq dövlət quruluşunun dəyişilməsi ilə tarixdə qalan sözlər olduğu üçün tarix izlərl adlanır. Bəs Arxaeizmlər nədir? Arxaeizmlərə diqqət yetirsək, burada məfhum sözü var. Gəlin buna diqqət yetirək. Məfhum anlayış deməkdir, düzdürmü? Bir də söz var. Hər bir sözün bir dənə arxasında məfhum dayanır, bir fikir dayanır. Arxaeizm o deməkdir ki, sözün özü dəyişibdir, sözün cildi dəyişibdir, amma məfhum olduğu kimi qalıbdır. Məsələn, un. Un sözü arxaeizmdir. Nə mənada? Un səs deməkdir. Keçmişdə də səs anlayışı var idi, yəni məfhumu var idi. İndi də un, yəni səs məfhumu var. Amma sözün özü cildini dəyişibdir. Keçmişdə buna ündəyirdilərsə, indi buna səs deyirlər. Və ya damı Keçmişdə də cəhənnəm anlaşışı var idi, indi də cəhənnəm anlaşışı var. Anlaşma məfhum eyni qalıbdı, amma sözün öz zildi dəyişibdi. Keçmişdə bu anlaşışa deyəcəydilər damo, indi isə buna deyirlər e, cəhənnə. Deməli, bu məfhumun sözün xüsusiyyəti idi arxaeizmlə bağlı bir məsələ də var. Elə arxaeizmlər var ki, onlar e, məfhum bir daha yazaq bura. Məfhum dəyişir. Söz qalır. Məsələn, deyək ayaq sözü. Ayaq sözü keçmişdə də işlənib, indi də, amma məfhumu dəyişibdi. Keçmişdə ayaq sözü qədəh mənasındaydı. Görürsüz, məfhumu başqadır artıq. Məfhum dəyişibdi. İndi ayaq nədir? Bədən üzvüdür. Deməli, burdan da belə qənaətə gəlir ki, arxayizmin digər bir qolu ondadır ki, məfhum dəyişir, sözün özü qalır. Keçmişdə də e, ayaq var idi, indi də var, amma keçmişdə qədə, indi isə bədən zövəyə və ya dəli çoroğlunun dəlilləri. Keçmişdə bu icid mənasında idi, indi axmaq mənasındadır. Və ya yazı keçmişdə çöl mənasında idi, indi isə yazı tekst mənasındadır. Ona görə də elə arxayizmlər var ki, dediyimiz kimi məfhum dəyişir, sözün özü qalır. Gəlirik digər bir məsələmizə. Bunlar yeni sözlərdir. Yeni sözlər iki yolla olur. Birincisi alınmalar hesabına, digəri isə öz hesabımıza. Alınmalar hesabına baxın, texnologiya günü gündən inkişaf eləyir və texnologiya inkişaf etdiyi üçün biz hər gün yeni bir söz öyrənirik. Və bu sözlər demək olar ki, beynəlmilər səciyə daşır. Hamının başa düşdüyü sözlərdir. Məsələn, deyək ki, mobil, monitoring, sayt, çap, və ya internet, investisiya, birja, bu tip menecer, biznesmen, marketing, bu tip sözlər gördüyünüz kimi Homurun başa düşdüyü və beynəlmilə xarakter daşıyan sözlərdir. Çünki bunlar dövr inkişaf etdikcə, texnologiya, elm inkişaf etdikcə dilə gələn sözlərdir. Ona görə də bunlar əlbəttə biz bu sözləri özümüz yaratmamışıq. Ona görə də bunlar alınma hesabına olan sözlərdir. Məsələn, sayt və ya ə, media ola bilər menejer, biznesmen, ekologiya və s. dediyimiz kimi, mobil, internet və ya gündəlik istifadə etdiyiniz WhatsApp, Instagram, Facebook bunlar hamısı alınmalar hesabına gələn yeni sözlərdir. Öz hesabımıza olanları isə adətən biraz ə, türk mənşəli olduğu bilinir. Məsələn, kiminsə tərəfini tutmağa biz artıq dəstəkləmək deyəcək. Dəstək, ləmək Bu da öz hesabımıza yaranandır. Və ya təyyariyyə uçaq. Fikir verirsiniz, bunlar adətən türk sözlərinə uyğun olan sözlərdir. Və ya öndər, lider, üzr istəyirəm, liderə biz öndər deyəcək. Və ya başkan deyəcək. Sonra, deyək ki, toplu, toplum, toplam sözləri var. Elə onu da gəlin yazaq. Toplu Sizin testlərinizin üzərində varay toplu, yəni məcmua mənasında. Toplum cəmiyyətin əvəzinə toplum deyirik. Birdə toplan. Bu isə cəm mənasındadır. Bunları artıq dediyimiz sözlər toplu, toplum, toplan. Bunlar öz hesabımıza yaratdığımız neologizmlərdir. Dədiyimiz kimi Neologizmlər iki yerə bölünür: alınmalar hesabına, öz hesabımıza olanlar. Alınmalar dediyimiz kimi elm, texnologiya inkişaf etdikcə yaran yaranan sözlərdir. Öz hesabımıza olanlar isə dildə bu söz var. Məsələn, təyyarə var, amma biz istəyirik ki, biz bunu neologizm qataraq, özə bildiyiniz kimi neologizmlər Uzun bir müddət işləndikdən sonra ədəbi dilin lüğət tərkibinə daxil olur. Və biz uçaq sözünü işlətdikcə artıq təyyarə sözü meydandan çıxacaq və uçaq sözü ədəbi dilimizin lüğət tərkibinə gələcək. Rəya, öndər, başqan, soydaş, soyqırım sözü, genosidin əvəzinə soyqırım, toplu, toplum, toplam artıq bu sözlər neologizmlərdir və öz sözlərimiz hesabına. Gəldik indi sonuncuya leksik təhdid Əziz auditoriyalar, leksikada öyrəndiklərimizin hamısı leksik təhlil adlanır. Necə ki biz fonetikada öyrəndiklərimizin sonunda bir fonetik təhlil elədik, düzdür? Sahiitlər, samitlər, ahəng, cihə, vurğu, səslərin dəyişməsi, səs düşməsi, səs artımı leksik təhlildə də bunları eləyəcək. Hər hansısa bir sözü götürəcəyik. Deyək ki, bir sözü götürdük, istənilən bir söz. Onun leksik təhlili deyəndə, məsələn, leksik mənası, leksik dəyər grammatik mənası, amonim, sinonim, antonimliyi. Daha sonra biz çoxmənalı, tək mənalı olduğuna baxa bilərik, etimologiyasına baxa bilərik. baxa bilərik. Daha sonra ümumi işləkdir ya yox, ümumi işlək məsələsinə baxa bilərik və milli alınma məsələsinə. Yeri gəlmişkən, milli və alınma sözlər artıq düşmür, sadəcə bunu ümumilikdə bir dənə qeyd kimi deyim. Milli sözlər həmin sözlərdir ki, Məsələn, ahəng qanununa orada tabeilik var. Əlbəttə, ahəng qanununu pozulan milli mənşəli sözlər də var. Məsələn, işıq, ildırım, ildırım, daha sonra inanc, quzey, cüney və s. Bu tip sözləri işıq, ildırım, inanc, işarət, ilxı Bu sözlər ahəng qanunu pozulan, amma milli mənşəli sözlərdir. Sonra feillər öz sözlərimizdir. Ona görə də siz alınma və milli mənşəli sözlərə baxanda sözün kökünə baxın, görün. Əgər feldirsə öz sözlərimizdir. Məsələn, böyük sözü. Siz bunu 2 məna, 3 formada bilə bilərsiniz ki, bu milli mənşəlidir. Əvvəla ahəng qanununa tabedir bu baxımdan milli mənşəli söz olma ehtimalı yüksəkdir. Digər tərəfdən böyük sözün kökü feildir. Bu baxımdan da milli mənşəli sözdür. Digər tərəfdən sözün sonunda q, q gəlirsə, q-y əvəzlənməsi baş verə bilirsə, bu da milli mənşəli sözdür. Məsələn biz işlədirik. Baxın böyüyün. Gördüyümüz kimi burada k-y əvəzlənməsi baş verdi ona görə də bu böyük sözlə də milli mənşəli sözlərdir. Bəs ə, nələr alınma mənşəli? Sonra saylar öz sözlərimizdir. 0, 80 milyon, milyard bu sayıları çıxmaqla əvəzliklərinin demək olar ki çoxu öz sözlərimizdir. Bəs nələr alınmadır? Məsələn, j İ ilə başlayan, tərkibində j olanlar, r ilə başlayanlar, qoşu saitli sözlər, qoşu samitli sözlər, m, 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 bunlarla başlayan sözlər, tərkibində dəyişmələr, yəni fleksiyə uğrayan sözlər, alim, elm, üləmə, bu tip sözlərin hamısı alınma sözlərdir. Ön şəkilçili sözlər alınmadır, amma nadir, nə -na", kişi bildiyiniz kimi öz sözlərimizdir. Amma naəlac deyirik deyək ki, ə anormal deyirik. Bunlar hamısı ön şəkilçili alınma sözləridir. Daha sonra tərkibində k səsi olan sözlər alınma sözlərdir, amma karandaşla qalpasa öz sözlərimizdir. Elim dinlə bağlı olan sözlərinin hamısı alınma sözlərdir. Sadəcə dinlə bağlı olanlardan bir dənə tanrı sözü öz sözümüzdür. Bu da alınma milli mənşəli sözlər. Bunların hamısını isə biz əgər bir sözü götürürük və bu formada təhlil ediriksə, bunlar leksik təhlil adlanır. Bugünkü leksika ilə bağlı olan dərsimiz bu qədər. Dərsimizin davamı isə testlər üzərində eləyəcəyik və onları da test formasında izah eləyəcəm. Sağ oluna hesab trendlər.